Özümüzü bir çox xəstəliklərdən qorumaq üçün bu təbii qidadan daha çox istifadə etsək yaxşı olar. Adətən payız, qış və yaz mövsümündə bal istehlakında ciddi bir artım yaşanır. Mütəxəssislər bu fikirdədirlər ki, bal hər cür kimyəvi antibiotikdən daha təsirlidir. Glukoza, fruktoza, dəmir, kalsium, fosfat, natrium, xlorid, kalium, magnezium kimi minerallardan ibarətdir. B1, B2, B3, B5, B6 vitaminləri baxımından çox zəngin bir qida mənbəyidir. Balın orqanizmə faydasını saymaqla bitməz. Öskürək, yuxusuzluq, astma və bronxit xəstəlikləri üçün olduqca faydalıdır. Bu faydalı xüsusiyyətlərdən yararlanmaq üçün hər bir kəs balı düzgün də qəbul etməlidir. Bal arılar tərəfindən çiçəklərdən toplanan çox böyük şəfa verici təsirə malik olan bir qidadır. Kimyəvi tərkibinə görə ballar 20% sudan, 75% şəkərdən və 5% digər maddələrdən ibarətdir. Ballar yüksək kalorili qida olmaqla yanaşı, həm də çox böyük yəni şəfa verici təsirə malikdir. Məsələn, ballar orqanizm tərəfindən mənimsənilən yeganə bir məhsuldur ki, heç bir qalıq yəni qalmamaqla yanaşı, həm də orqanizmi bütün şlaklardan, toksinlərdən azad edir. İndi isə gələk balın xarlanmasına. Bir çoxları xarlanmış bal köhnədir deyib onu almaqdan imtina edirlər. Lakin mütəxəssislər deyir ki, balın xarlanması təbii bir prosesdir. Əslində təbii və keyfiyyətli bal xarlanır. Xarlanmış bal nə şəkər deyil, nə də köhnə bal demək deyil. Balın xarlanmasının səbəbləri isə müxtəlifdir. Məsələn, glukozanın fruktozaya nisbəti fruktoza üstünlük təşkil edən bal növləri gec xarlayır. Həmçinin isti şəraitdə saxlanan bal ləng, soyuqda saxlanan bal isə tez xarlayır. Günə baxan bitkisindən və yaxud da akasiya bitkisindən toplanan ballar tez, biyan, zeytun və tütün kimi bitkilərdən toplanan ballar isə daha gec xarlanır. Baldan danışarkən onun qablaşdırılması, saxlanması və istehlakçılara çatdırılması da az əhəmiyyət daşımır. Satışa bal ağzı möhkəm bağlanan şüşə bankalarda və başqa növ şüşə qablara qablaşdırılaraq çıxarılır. Balı soyuq və tam qaranlıq olan yerdə saxlamaq daha yaxşıdır. Quru yerdə ağzı bağlı bal istənilən temperaturda saxlanıla bilər. Arıçılar isə bal alarkən nəzərə alınacaq məqamları belə sıralayırlar. Üzərindəki məlumatları mütləq oxuyun. Balın bir istifadə müddəti yoxdur. Nəmdən qoruduğumuz zaman ömrü 5000 ildən çoxdur. Əsil bal kristallaşır və donur. Lakin bu, hər dondurulmuş balın təbii bal olması demək deyil. Bunlardan əlavə, heç kim bazardan aldığı zaman o balın təmiz olub-olmadığını bilə bilməz. Sadə üsullarla, gözlə görməklə və ya qaşıqla süzməklə balın təbiliyini müəyyənləşdirmək və keyfiyyətini qiymətləndirmək düzgün deyil. Bunu hansısa bir metodlarla, ya yuxarı qaldırıb süzməklə, ya yandırmaqla, ya yod atmaqla, heç bir yolla bunu təyin eləmək mümkün deyil. Təkcə alıcı nə etməlidir? Balın kimə məxsus olduğunu, onun balın analiz cavablarına baxmalıdır. Mən bir tövsiyə eləyərdim ki, sertifikatı olmayan, analiz olunmamış, qeydiyyatdan keçməmiş ballar almasınlar. Əgər istehlakçılar aldıqları balın tərkibini bilmək istəsələr, bu zaman Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarına müraciət edə bilərlər.